Cəlilabad rayon icra hakimiyyəti başçısının müavini Dürdanə Əliyeva. Mən də sizi Cəlilabad rayon icra hakimiyyəti adından, bütün rayon əhalisi adından səmimi qəlbdən təbrik edirəm. Sizə uzun ömür, can sağlığı, ailə səadəti arzulayıram. Arzu edirəm ki, qəlbinizdən sevgi, ürəyinizdən heç zaman sevgi əskik olmasın, dilinizdən sevirəm söz əskik olmasın. Eyni zamanda Nurlan bəyin valideynlərini və Dürdanə xanımın valideynlərini təbrik edirəm. Bugün onların ən gözəl günüdür. Bağlarınıza ailə səadəti arzulayıram. Xoşbəxt olsunlar. Və Cəlilabad rayon icra hakimiyyətinin başçısı Cənab Əziz Əzizovun hədiyyəsini Nurlan bəyə və Dürdanə xanıma təqdim edirəm. Təbrik edirəm sizi. Nə var ki onun içində? Cehizdir. Azərbaycanda keçirilən ilk Avropa oyunları Cəlilabaddan da gəldi keçdi. Bax bu məşəl o vaxtdan yanır, hələ də sönməyib. Əvvəlcə suyu dağılır, boş qab sındırılır otağına girmədən öncə. Sonra, aha. Allah xeyir eləsin, gözün dolsun. Kəs, kəs. Bir. Kəs, çölə kəs. Kəs. İki. Mən sənə layiq olmuşam, əm qızı. Mən sənə layiq olmuşam, əm qızı. Üç. Kəs, çölə kəs. Mən səni bəyənmişəm, əmin qızı mənimsən. Mən səni bəyənmişəm, sənsiz qərarım tutmaz. Sənsiz qərarım. Gəlin oturmur, deyir ki, oturmuram. Gəlsin anamız, qaynanamız bizə qəşən bir hədiyə versin, oturaq. Hə, bayaq ki yüzüyündür. Hə, bayaq ki yüzüyündür, saxlamışam. Gəlinimə veriyəm. Allah xeyrinizi versin, bala. Allah sizi xoşbəxt eləsin. Oğullu qızlı olasınız. Baxsaqqallar deyib, qoyun mən də deyim. Çörəyiz bişmiş olsun, suyu sərin olsun. Dünyada neyinim, necəliyim deməyəsiniz. Bu vaxta qədər çalışmışam sizə görə. Bütün həyatda nəyim var, halal, halal, halal xoşuz olsun. Ev, eşi, mal, heyvan, maşın, hamısı babı gəlinimə qurban, hamısı. Otur. Üç dəfə otuzdururlar. Sizdə adəti ki, gəlini qaynata üç dəfə otuzdurur, duruzun. O mənası nədir ki? Şərli olsun. Nə bilim. Sizi elə eləyiblər. Bizi də elə eləyiblər. Soruşmamışsınız bu mənasını. Yox, yox, soruşmamışam valla. Soruşmamışam. Bu düz bişirmirsiniz deyəsən. Bütün həyat baca tüstü olub, hə. Çəkəndə onlar bir dənə bişirir, hə. Hə. Nə bişirirsiniz? Üç dəfədə toylarda nə bişirirlər? Aş bişirirlər, hə? Söylə neyləyim, sən gözəlim, ağzın dizləyim. Buğlama deyirlər buna bəzi bölgələr, burada da kəlafır deyirlər. Buğlamanın suyu çox olur, bu kəlafırdır bu. Çoban bastırması, qədim adətə görə çoban bastırmasıdır bu. Nə vurmuşsun, bu özü bişirmiş. Bəli, biz bişirmişik. Bəli. Məni kebab işini kişilər, bir də kəlafıra da kişilər verir. Burada nədir bu? Buna xanımlar yeməyəcək. Niyə verəcək? Bu düz kişilərə ad yeməklər. Bu nədir? Soyutmadır. Bu da soyutmadır. Deməli bir... Bir çələfdir, bir soyutma, kebab, tikə kebab. Yəni, ehtiyacı olanlara əlavə kəndi çələfdir verəcək. Orada da üç qazan aşdır, hə? Aşın qarası var. Aş nə gözəldir, düylər dəndən, iri-iri. Sənsiz həyatım dönüm zindanə. Gəl mələyim, ay qız əfsanə. Sənsiz həyatım dönüm zindanə. Gəl mələyim, ay qız əfsanə. Bir dayan görüm, ay qız əfsanə. Aşı kim bişirib?
siz pişirmisiniz deyəsən. Hamı. Cəllabatda adətən toylarda aş pişirirlər. Bəli, bəli, bəli. Təkcə 3 dəfə pişirir. Hər yanda pişirir. Bütün Cəllabat zonasında. Siz bu evin nəyi olursunuz? Bu evin biz kətçisi, qonşusu, ondan sonra qohum. Pul verəcəklər sizə, yoxsa elə-belə gəlmiş? Elə-belə pay gəlir. Belə bizə elə-belə şirincəlik. Siz bu mikrofonu tutun. Belə qəşəng tezva verin, mən də bunu deyim, dadına baxın. Çox mübarək. Allah xoşbaxt eləsin. Allah gələn günlərə xeyir eləsin. Gözəl cəhanə, gəl gəl mələyim, ay qız əfsanə. Əhməd, əlində sağlam. Superdir, dalınır. Ət qəşən şirindir. Yağı, düyü əladır. Əlində sağlam. Mən bunu götürüb aparım, da qoymuram. Kebap niyə belə tüstülənir? Göz gözü görmür. Kebabdan tüstü çıxar. Ha? Sizdə tam fərqlidir, sizdə daha çox çıxır. Verin pişənin bir dadına baxaq. Kebabı yanar köz üstə, haraz üstə, buz üstə. Əlad, əlində sağlıq. Hoş olsun. Valla əladım. Günəcə olsun, inşallah Qarabağımızda da belə bir toylar olsun. Bütün xalqımıza əminəmanlıq, sülh. Qulaqsız. Alacaq inşallah. Və 80-90-100 indi baxır vəziyyətə də. Əladım. Kababı yanar köz üstə, haraz üstə, buz üstə. Kababı yanar köz üstə, qoy məni öldürsünlər. Xəzər televiziyasının gözəl verilişlərindən olan ənənə boxçası bu günləri bizlərin qonağıdır və gözəl aparıcısı olan Leyla xanıma və gözəl operator qardaşımıza, Vüsal qardaşımıza xoş gəldim deyirik və sizlərdən hamınızdan xahiş edirəm gözəl ansamblı bəyimizi, qonaqlarımızı ürəkdən birə çalıb alqışlayalım. Eşk olsun, ən salan əlləri var olsun deyirik. Və söz gəldi valideynlərə, bugünkü günü səbirsizlə gözləyən valideynlərdə. Mən istəyirəm ki, gözəl valideynlər öz xeyir dualarını versin. Allah gələcək günləri xeyirlə eləsin. Oğullu qızlı olsunlar. Allah xoşbəxt eləsin. Mən də deyilən təbrikələrə qoşulam. Allah mübarək eləsin. Allah hər işimizi xeyrimiz olsun. Gözümüz dolusu görür. Allah mübarək olsun. Deyən mübarək olsun, bu toy mübarək olsun. Bəyinizin gələn yolu, gün çiçəyi asılır. Mübarək olsun, bu toy mübarək olsun. Gəlin gələn yolları, vur olsun, şirab olsun. Böyük, qədim və sənətkar bir kənd olub bu kənd. Bu da indi biz indi görəcəyik Poli təpəsində aparılan qazıntılar bunu daha deməli qazıntılar aparıblar. Aparılıb. Burada bütün deməli nə qədər hissədə, hə, bu hissədə. Bəli, ancaq bu hissədə aparılıb. Deməli burada. Burdan çox şey çıxdı. Qızıl da çıxmadı. Vallahi indi bir dənə də şeydi. Dedilər ki, burada qızıl da çıxıb. Sonra qədimi silahlar çıxıb. Onlar hamısı Bakı apardılar. Muzeyə apardılar. Ürək savaşçılarımız, bu verilişimiz burada yekunlaşır. Geyinmə görə modelyer Gülmara Xəllova özlərin təşəkkürünü bildirirəm. Növbəti şanlıqlarda görüşmək ümidi ilə. Hələlik.